Microsoft Teams-dən istifadə, tələbə. Təhsil müəssisənizin qeydiyyatı uğurla bitdikdə, müəssisənizin əlaqələndiricisi tərəfindən tələbələrə istifadə çağrıları və parollar göndəriləcək. Məsafədən tədris platformasına daxil olmaq üçün teams.microsoft.com ünvanına müraciət edilməli, təqdim olunmuş istifadəçi adı və paroldan istifadə edilməlidir. Teams proqramının tətbiqini kompüterinizə yükləyə bilərsiniz. Bunun üçün ekranın sol tərəfindəki ən aşağıdakı ekran düyməsini sıxmaq lazımdır. Sistemə daxil olduqdan sonra, tələbələr təhsil aldıqları qruplara uyğun timə daxil olub, tədris materialları, onlayn mühazirələr, tapşırıqlar və tələbə yoldaşları ilə əlaqə saxlamaq üçün imkanlar əldə edəcəklər. Onlayn mühazirələr zamanı nəzakətli davranın. Danışmadığınız dövrdə mikrofonu söndürün. İnternet bağlantısını yükləməmək üçün video görüntünüzü də söndürün. Tədris materiallarına fayl bölməsindən çıxış əldə etmək olar. Eyni zamanda fayl bölməsindəki sənədlər üzərində müəllim və tələbə yoldaşlarınızla birgə işləyə bilərsiniz. Onlayn mühazirələrə qoşulmaq üçün müəlliminiz tərəfindən kalendar bölməsində təyin olunmuş vaxtda video bağlantıya qatılmaq lazımdır. Microsoft Teams mobil tətbiqini telefonunuza yükləyib, təqviminizlə əlaqələndirmə icazəsini verməklə dərslərdən daim xəbərdar ola bilərsiniz. Müəllim tərəfindən verilmiş tapşırıqları həll etmək üçün Assignments bölməsinə daxil olmaq, orada fənni seçmək və tapşırıq suallarına cavab vermək lazımdır. Tapşırıq nəticələri müəllim tərəfindən yoxlanıldıqdan sonra avtomatik olaraq tələbələrə qaytarılır və müvafiq bildiriş Activity bölməsində göstərilir. Tələbə yoldaşlarınızla görüntülü və səsli əlaqə yaratmaq üçün chat funksiyasından istifadə edə bilərsiniz. Bu funksiya vasitəsilə tələbə yoldaşlarınız və müəllimlərinizə fayllar da göndərə bilərsiniz. Qeyd olunanlar platformanın minimal funksiyalarıdır. Microsoft Teams platformasının imkanları daha genişdir. Tədris zamanı müxtəlif tətbiqləri yoxlayın, təhsiliniz üçün faydalısını seçib, müəllim və tələbə yoldaşlarınızla bölüşün. Microsoft Teams platformasının mobil tətbiqi də mövcuddur. Bunun üçün Apple App Store və Google Play marketlərindən eyni adlı tətbiqi yükləyib, istifadəçi adı və parolunuzla istifadəyə başlaya bilərsiniz.